Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Son zamanların en meşhur meyxanatçısı adına iddialı balali lüks avtomobili ile uzun müddətdir medianın ve sosial şebekelerin diqqətini çekmeyi bacardı. Biqaz titulaza istinadən xəbər verir ki, hazırda ən tələbatlı meyxanaçılardan sayılan Balalinin bu dəfə Maştağı qəsəbəsindəki həyat evi diqqət mərkəzinə düşüb. Xəzər telekanalının çəkiliş heyəti meyxanaçının böyüyüb boya başa çatdığı evdə qonaq olub. Balalinin evinin görüntülərini təqdim edirik.